Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin. Hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Azərbaycan ordusunun Kəlbəcər istiqamətindəki mövqeylərinə təminat daşıyan iki hərbi nəqliyyat vasitəsi atəşə tutulub. Avropa Birliyi AKOM-a bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bildirilib ki, sentyabrın 2-si saat 15:00 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkeçər rayonunun Yuxarı Şorca yaşayış məntəqəsi istiqamətində yerləşən mövqeylərindən Kəlbəcər rayonunun Yellicə yaşayış məntəqəsi istiqamətində yerləşən ordumuzun mövqeylərini, həmçinin qeyd olunan mövqeylərimizə təminat daşıyan iki hərbi nəqliyyat vasitəsini atəşə tutub. Nəticədə hər iki avtomobilin ön hissəsi və şüşələri zədələnib. Hərbi qulluqçularımız arasında itki yoxdur. Azərbaycan ordusunun bölmələri tərəfindən görülən adekvat cavab tədbirləri nəticəsində qarşı tərəf susdurulub.